Milli Təhlükəsizlik Nazirliyinin nəzdində fəaliyyət göstərən, əsir və itkin düşmüş, girov götürülmüş vətəndaşlarla əlaqədar dövlət komissiyasının referenti olmuş Altay Yaşar maraqlı bir müsahibə verib. Müsahibənin bir yerində müxbir ondan əsir və girov düşən ermənlərlə necə rəftar olunması ilə maraqlanıb. Xəbər alıb ki, doğrudanma əsir düşən ermənlərə qarşı heç bir sərd, qaddar davranış olmayıb. Altay Yaşar bildirib ki, birincisi buna beynəlxalq qaydalar imkan vermir. Bundan başqa Azərbaycan dövləti Erməni əsirlərə işgəncə verməyə qarşıdır. Ən nəhayət o fikrini əli qolu bağlı insanları incitmək acizlik yoludur deyərək tamamlayıb. MTƏ-nin əməkdaşının sözləri Erməni əsirinə qarşı aməlli başlığı adamda paxıllıq hissləri oyadır. Yadınızda qalıbsa, Allahşükür Paşazadə də bir dəfə Erməni əsirinə ziyarət etmişdi və demişdi ki, ona hər gün kebab, quzu ətindən basdırma belə verirlər. Şikəndçələrə qarşı komitənin sədri Elçin Behbudov da əsir saxlanan ermənlərin bizim dustaxanada çox xoşbəxt həyat sürdükləri barədə tez-tez açıqlama verir. Erməni əsir və girovlar bizim təcridxanada quzu kebabı ilə bəslənməkdə olduğu bir zamanda biz öz vicdan məhbuslarımıza evdən apardığımız yeməkləri verməkdə çətinlik çəkirik. Günümüzün absurdu da elə budur. Ermənlərin bizim mülkü və hərbi vətəndaşlarımızın başına gətirdikləri oyunlar, işgəncələr hamı zəidəndir. Əsir və girəv götürülən vətəndaşlarımıza onların verdikləri zülümlər hələ uzun müddət yaddaşlardan silinməyəcək. Buna baxmayaraq razılaşmalıyıq ki, bizim bir dövlət və vətəndaş olaraq gücümüzə aciz, əsir düşmüş adamlar üzərində göstərməməyimiz böyüklüyümüzdür. Azərbaycan ordusu o qısası erməni silahlı qüvvələrindən almalıdır və bizim inamımız var ki, alacaqdır. Bütün bunlar, yəni erməni əsirlərlə xoş davranmaq, onları incitməmək, onlara kebab dolma kimi ləzzətli təamları daddırmaq, onlara yerli və beynəxalq qanunların tələblərinə əsasında davranmaq, hamısı yaxşıdır. Tədqir olmasıdır. Amma bütün bunlar varsa, biz Azərbaycanlılar başqa bir sual narahat etməyə bilməz. Erməni əsir və girovlarla bu qədər nəzakətlə, mədəni, qanun çərçivəsində davranan Azərbaycan hökuməti bəs Azərbaycanın vətəndaşlarının qanuniyə susay Əli qolu bağlı ermənnini incitmək bizim hökmət üçün azizlik sayılırsa, öz vətəndaşımızı niyə türmələrdə əli qolu bağlı halda şikət edir? Bu nə riyakarlıqdır? Axı elə bu günlərdə məhkəməsi keçirilən və həmin o EMT-ndə saxlanılan jurnalist Rauf Mirqədirovun, Arif Yunusun yarımcan hala salındığına şahidik. Leyla Yunus hər məhkəmə prosesində türmədəki anti-insani davranışdan söz açır. Real hərəkətinin sədri İlqar Məmmədov bir həftə olmaz türmədə təhribatla üzləşib fiziki zorakılığın qurbanı olub. Bütün bunları ümumiləşdirərkən deməyə əsas yaranır ki, Azərbaycan hakimiyyətinin ermənləri bir düşmən kimi qəbul etmək heyəti yoxdur. Erməni əsirinə kəbab verib, öz millətindən, xalqından olan siyasi məhbusları azırsansə, sənin kimlə düşmənçilik apardığın göz qabağındadır. Erməni əsir və girovlar ilə Azərbaycan hakimiyyətinin xoş davranışının kökündə görəsən nə dayanır? Mən o populist fikrin üzərində durmaq istəmirəm ki, bunları qohumluq əlaqələri bağlayır. Erməni təsibçiçiliyin də bundan ötr edirlər. Bəli, həqiqətən də Azərbaycan hakim elitasında ermənilərlə qan qohumluğu olan çox sayda məmur var. Lakin erməni əsirlərinə kebab vermək, onlara həbsxananada az qala otel şəraiti düzəltmək qohumluqdan çox qorxudan qaynaqlanır. O qorxudan ki, erməni vətəndaşlarına öz dövlətləri sahib çıxır və onların pozlan hüquqlarının dünyanın ən möhtəbər kürsüsündən uzalda bilir. Yəni biz tərəfdə Ermənə əsirlərinə gözünün üstə qaşın var demək kifayətdir ki, Əliyev rejimini dünya boyunca xarizəllə eləsin. Bizim öz vətəndaşlarımız isə Əliyevçi rejim kefi istədiyi kimi zülmə məruz qoya bilər. Siyasi məhbuslarımızın bir o qalıb kətlərini şüşə taxsınlar. Buna görə də əlbəttə yenə də hakimiyyət söz götürəsi olur. Onu siyasi məhbuslarla qanunsuz davranışına görə danlayırlar, amma bu başqa situasiyadır. Ermənə əsirlərindən fərqli olaraq Milləh əsər və görürlərə verilən işgəncələrə dair Azərbaycan hakimiyyəti müəyyən cavablar tapa bilər. Məsələn deyir ki, heç kim bizim daxili işlərimizə qarışa bilməz. Öz vətəndaşımızdır, özümüz bilərik. Düzdür, bütün bu sözlərin heç birinin qanuni, məntiqi əsası yoxdur. Amma müəyyən müddət bu cür əsasız cavablarla dünya ictimaiyyətinin tənələrindən yaxıq qurtarmaq olur. İndi nə qədər trajik komik vəziyyətə düşdüyümüzə diqqət edin. Azərbaycanlılar öz ölkələrində Bütün başqa xalqlardan, hətta hazırda düşmən saydığımız ermənilərdən daha az qorunur. Dövlət məsələn istəsə belə əlinə keçən erməniyə şişancə verə bilmir, amma öz vətəndaşına qan qusdurur. Biz az qala hər ay türmədə döyülüb öldürülən azərbaycanlıların müsəbətinə şahid oluruq. Bütün bunlar o deməkdir ki, Azərbaycan dövlətinin ermənilərin işğalından kənarda qalan hissəsi də əslində azad deyil. Azərbaycanlılar bir cəmiyyət olaraq nadic və aqressiv bir kriminal hakimiyyətin əsirliyindədir. Bəli, Azərbaycan dövləti adına Azərbaycanlıları əsir və girov saxlayan adamların heç də hamısı erməni və ya başqa millətdən değillər. Onlar özümüzünkilərdir. Çox adamı da çaşdıran budur. Necə ola bilər ki, xalqın öz nümayəndəsi mənsub olduğu xalqa əsin, ona qanım kəssin. Burda təəccüblü bir şey yoxdur əslində. Xərçəy hüceyrələrini düşünün. Xərçəy kənar mühitdən adamın bədəninə düşmür ki, bu orqanizmin özünün yetişdirdiyi və özünə qanım kəslən bəlasıdır. Af tərdər rejimlər də eynən xərçəng kimidir. Onlar da cəmiyyətin öz içindən yetişib onun qəsdinə durur, ona yadlaşır. Bu çox ağır bələdər, amma ümidverici bir hal da var. Tibb vermi hələ ki xərçəngin dərmanını əlacını tapa bilməsə də, sosial elmlər ictimai xərçəy sayılan af tərdər rejimlərinin əlacını tapıb. Af tərdər rejimlər sağalan xəstəlikdir. Onun müalicəsi dərmanı var. O isə birbaşa cəmiyyətin sənin, mənim əlimdədir. Təki sağalmaq üçün istək olsun.